Davam eləmiyək, hansı da. Bədənin hansına ayətindəsin? Boğaz, Cazır yazmışdı boğazı. Sağ olsun, bizim şovumuzun asistenti. Matri, deməli bunlar, qruplar bizə qarşı, fəhəndə. Nəsə eləməliyik ki, bu cəzalar bizə hasan keçsin. Mən atıram, boğazını atmaq deyir bacı. Sən bunu belə tutursan, mən atıram sıra düşür yerə, əziyyət çəkmirsən. Davay. Amma bir-bir olmaz. Hamısını? Birdən, bəli. Oh shit, boğaz axa bağlayacaqdır. Gəlin, prob eləyək, xərəşə. Yaxşı, 5 tənəsi bəsdir. Okeydir, okeydir. Caza. Okeydir. Hanımlar və bəylər, ağır əməyin ilk cəzası. İlk cəzası. Wow, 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 wow. Çox təravətləndirici. Bunların hamısını. Bir deyək, xoşuna gəldi. Roza, deyəsən, xoşuna gəldi, bəli. Hamısını. Bir, iki. Mənəm öbürkəz, sizə dəstək olaraq, Dilara xanım, sizə dəstək olaraq mən də bunu edəm. İndi mən sənə bir dənə sözdür. Mən eləmək istəsəm, deyilə. Əslində qalsın, mən bura eləməliyəm. Deyilə, mən eləsəm, ötə boy deyə. Mən qalacaqdım, ona görə mən cazını götürür, gördüm. Neyi panıradır, xoşuma gəldi, özüm deyiləm. Roza xanım, asfizitsə olmaq istəyirsiniz? İstəyirəm. Okeydir, okeydir. Oh, çox gözəl, xoşuma gəldi. Bravo. Bəli, bəli, ilk raundumuzu... Orhan, tut! Hala, gətirdiyici. Mən sənə onu eləyəm mərəm, sən belə verə bilərim. Zaur Kemal, Zaur Kemal sizə bir dənə müsbət. Zaur, sənə görə! Sənə görə! Sənə görə! Gör nələr elədi. Xərş edirəm, növbəti proqramında bunu... Nəzər alasın. Nəzər alasın. Zaura deyəcəm ki, Zaur, sənə görə bu. Zaurun gözünə döndüyüm, bizi çağır üçümüzü də efirə. Bunun başına orada itin oynayacaq, mən deyəm, oxay, oxay. İndi yaxşı, indi görək Roza xanım nə seçimdən. İndi yaxşı, indi yaxşı.